müasir standartlara tam uyğundur. Ətraf rayonlardan gələn şagirdlərimiz üçün nəzərdə tutulub. Yataqxana, 10 yataq otağı, oxu, istirahət zalı və mətbəxtdən ibarətdir. Otaqlar 2, 4, 6 nəfər üçün nəzərdə tutulmuşdur. İstirahət və oxu zalında şagirdlər üçün bütün lazımi şərait yaradılmışdır. Ümumilikdə yataqxana şagirdlərə uyğun gün rejimi ilə fəaliyyət göstərir. Şagirdlərin təhlükəsizliyi öndə olan məsələlərdən biridir. Otaqlar və ümumi yataqxana müşahidə kameraları ilə təchiz olunmuşdur. Bir sözlə, burada şagirdlər üçün bütün zəruri şərait yaradılmışdır. Yataqxanada çox yaxşı bir mühit mövcuddur. Dərsdən sonra mən burada dincəlir, ağustu vaxtımı səmərəli dəyərləndirirəm. Bizə belə şərait yaratdığına görə kompleksimizə təşəkkür edirəm.